Buyurun şahsınızı bildirin. Mən həyat yoldaşım 2014-cü ildə bu Köroğlu firmasında işləyirdi. İşdən gələn zaman avtoqəzada rəhmətə getdi iş zamanı. Adınızı, soyadınızı təqdim edin. Quliyeva Arzu Şiran qızı. Həyat yoldaşım Quliyev Faiq Cəlaloğlu. Bu rəhmətə gedəndən sonra heç onunla maraqlanan olmadı. Yasa gəldilər. Üç qadın, kişiləri də mən çöldə olmuşam, mən görməmişəm. Gəldilər, əkil gətirdilər, qəbir üstünə getdilər, qəbir üstünü ziyarət elədilər. Bizdən də yoldaşın yanında da ekspeditel var idi, oğlan da rəhmətə getmişdi. Bizdən də çıxıb Gədəbəyə onları yas yerinə getdilər. Ondan sonra mənim az yaşlı uşaqlarım olduğu üçün mən uşaqlara kömək istədim ki, kömək deyəndə ki, atalarını iş zamanında itirdiyinə görə. Onlar da bizə bir kömək eləmədilər, sonra dedilər ki, bizim bu da işçimiz olmuyor. Amma bunlar, əgər bu elə işçi olmamışsa, onun həftəlik pul alırdı. O pulunu əksik verəndə burada buxalteriyə zəng edib müraciət edirdi. Aytac adında qızdı. Əgər bu buxalteriyə... Həyat yoldaşınızın hansı sənədlərlə işə götürmüşdü? Bayin. Hərbi biletlə götürmüşdü. Rəhmətə gedən kimi də hərbi biletini o rəhmətə gedən Sahilin qardaşı Samir də burada işləyirdi. Samirin vasitəsilə hərbi biletini göndərdilər. Oradan bu idarə ilə Köroğlu MMC ilə əlaqə saxlayırdınız mı kimlərlə? Biz saxlayırdıq deyəndə biz maraqlandıq. Bura gəlib gedənlər oldu. Dedilər ki, bizim o adda işçimiz olmuyor. Bu adda işçi olmamışdısa, xateriyə zəng eləyəndə, pulu əksi olanda nədir baxıb deyirdilər ki, sizin bu kim qədər... Kim zəng eləmişdi? Yoldaşım xateriyə zəng eləyirdi, Aytac xanıma zəng eləyirdi. İndi bilmirəm, 9 il keçirdi. İstifadəsində olduğu telefonla mı? Bəli, özün telefonuna zəng eləyirdi. Qıza bir də hüzuruna deyirdiniz ki, bəli, bəli, mən qadınları gördüm, biri başı bağlıydı, bir iki nəfərdə, yəni o vəziyyətdə idim ki, mən yəni heç kəsə görəsi bir vəziyyətdə deyildim. Bilmirəm, cibimə 200 manatım nəmi pul qoydular. Kim qoydu 200 manat? Firmada işləyənlər. Köroğlu MMC-də? Bəli, Köroğlu MMC-də işləyənlər. Özlə dedilər ki, bizim ən fəal, ən yaxşı sürücümüz olubdu, biz onun üçün tərifnamə də hazırlamaq üzrə idik. Amma ki, yasdan bir həftə sonra boyunlarını almadılar ki, bizim belə işçimiz olmayıb. Amma əgər olmamışsa, yəni o, bəli. Rəhmətə gedən vaxtla onun iki dəfə az-az pulu qalmışdı. İki dəfə o pulu mənə göndərdilər. Bir dəfə burada Mirzə müəllim işləyirdi. Onun vasitəsilə göndərdilər, bir dəfə də ki, qaynıma vermişdilər. Əgər olmamışdısa, bəs o pulları nədən göndərdilər? Sizin həmin vaxt himayənizdə rəhmətliyin yəni? Neçə uşağı və neçə yaşları var? İki uşağı var idi. Böyük oğlu 6-cı sinifə keçirdi, balaca qızı 2-ci sinifə gedirdi. Onlar fikirləşmədilər ki, mən bu uşaqları nə cür? Uşaqların atası rəhmətə getmişdi, mən tək qadın qalmışdım. Qeyd eləsək ki, Azərbaycan Respublikasının müvafiq qanunvericiliyinə görə işə götürən tərəfindən işçinin əgər yolda səhər saat 07:00 tarixində saatdan axşam saat 19:00-a qədər yolda və yaxud da müəssisədə bədbəxt hadisə nəticəsində dünyasını dəyişərsə, bu zaman onun himayəsində olan az yaşlıların 18, əgər ali təhsili davam etdirərsə, 21 yaşa qədər ona həmin müəssisə tərəfindən kompensasiya təyin olunmalıdır. Siz müraciət elədinizmi hansısa təminat idarəsinə və yaxud da bu müəssisəyə, Köroğlu MMC-yə? Müəssisəyə müraciət elədilər, boyunlarını almadılar ki, bizim elə işçilərimiz olmuşdur. Amma hüzurə gəliş təkili 200 manat pul verir. Bəli, 200 manat pul vermişdilər, 2 dənə də. Biz indi müəssisənin hüquqşünasından da, rəhbərliyindən, səlahiyyətli şəxslərindən də fikir öyrənməyə çalışacağıq. Və xahiş edirik, sənədləriniz üzərinizdə olsun, dediniz şəkil gətirmişəm. Bəli, orada işləyənlər də toya getmişdi. Toya getmişdi, tor şəkli də oradadır. Niyə? Həyat yoldaşı dünyasını dəyişibdi. Siz tanımaya bilərsiniz, 2014-cü ildə olubdu bu hadisə. Bəli, onda da həmin vaxt... Xahiş edirik, hüquqşünas oradan ya mətbuat xidmət rəhbəri çıxsın, bax, yoldaşı bunun bu məsələdə işləyir. Niyə dayandır? Əgər şəffaf cavab veriləcəksə, doğru düzgün. Elə bu kameraya da bu vətəndaşın mövqeyinə bilsin, barənizdə fikir bildirir. Elə o da fikir bildirir ki, yanlışdır, ne desin də? Bir dənə dayandırır da, alo. Bir dənə saxlar, bir dəyəri saxlar, mən düşmədim kamerayı. Yox. Dəyərli izləyicilər, deməli icazə verilmir ki, bizi çəkəsiz bildirirlər Köroğlu MMC-nin biz qarşısındayıq. Bildirilir ki, səlahiyyətli şəxsindən indi gəlib mövqe bildirirlər. Biz gözləyirik reportajımızı, biz daha sonra davam etdirəcəyik. Çox təəssüflər olsun, həqiqətən də əgər bu hal baş verirsə, nə üçün Köroğlu MMC müvafiq qanunvericiliyin tələbləri pozulur, o zaman, yəni işçi hərbi biletinə işə götürülürsə,
əmək hüquqları, yəni yolda istisahatda baş verən qəza nəticəsində dünyasını dəyişirsə, bu zaman işçinin zəruri kompensasiya almaq hüququnu pozulmuş kimi hesab olunur. Bu isə müvafiq qaydada məhkəmə müstəvisində müraciət edilməklə bütün üzərindən neçə il keçsə belə, hal-hazırda sizin indi övladlarınızın neçə yaşı var? Böyük oğlum 19 yaşındadır, 15 yaşındadır. 15 yaşında bəli, övladınız var. 18 yaşa qədər alına bilər və almadığınız illərə dair də siz məhkəmədə iddia qaldırıb siz kompensasiyanızı ala bilərsiniz. Nə qədər məvacib alırdı həyat yoldaşınız? Həyat yoldaşım həftəlik verirdilər, ona görə də ki, harasa 300-ə yaxın yəqin ki çıxardı da. Yəni, bax, sizin pozulmuş hüquqlarınıza görə siz indi aidiyyəti üzrə kimə müraciət eləmək istəyirsiniz ki, sizin səhvi yanaşılmasın, məsələ diqqət mərkəzində saxlanılsın? Bu işə dəqiq düzgün kim baxırsa biz müraciətimizi ona eləyəcəyik ki, mənim yəni ki, əmək və əhali sosial müdafiə fonduna şikayət eləyəcəyik ki, mənim işlərimi düzgün baxırsa. Siz indi istəyirsiniz buradan rəhbərlikdən bir fikir bildirsinlər, rəhbərlik çıxır. Bəli, əlbəttə istəyirəm. Xahiş edirik, müəllim. Gedək, yaxınlaşaq. Xahiş edirik, fikir bildirsinlər də. Şifahi bildirmək istəyirlər, söndürək. Hoş gəlsin. Söndürək, şifahi bildirmək istəyirsiniz. Danışmaq istəyirlər. Yaxşı.